Ey, balaca adam. Sənin yatmaqla fikrin var, hə? Qoydum yerə ki, yatasan. Sən nənəm. Bəli. Bu arada dostlar, soruşursunuz, nə üçün? Instagramda da ayrıca post yazacağım. Nə üçün uşağa daha çox ayaqlarını diriyirəm bura? Yəni ki, kravatın ortasından qoymuram. Bura yaxın. Lazımdır ki, ayaqları dəysin kravatın divarına. Bu nə üçün edirəm? Demək ki, bundan öncə bir kadr çəkdim. Çəkilmədi. Kartım, memory kartım, nə görəsə səhv yazdı. Nə deyirdim? Demək ki, mənə soruşursunuz ki, uşağı nə üçün, Instagramda soruşursunuz nə üçün ayaqlarını beşiğin burasına kimi dirəmişəm. Yəni ki, sıx ora kimi qoyuram. Bu ona görə edilir ki, bizə misal üçün xəstəxanadan çıxan kimi dedilər ki, uşağı hələnçi yazdırmalısınız, ayağı dəyməlidir beşiğinin burasına, divarına ki, sürüşü baş aşağı getməsin, yorğanın altına getməsin və bu qəfil körpə ölümünün faizini azaldır, yəni ki, riskini azaldır və belə bir torbada yatızdırıram, yatmaq torbasıdır. O da əlləri ilə falan heç nə eləmir, üzünə falan dəymir, ona görə də özünə oyatmır, yəni ki, özünə həm də sıx orada hiss edir, anı bətnində kimi. Belə və hər dəfə onun da boyu uzandıqca o da gedir kravatın orta tərəfinə və çalışıram ətrafında, yəni ki, baş tərəfində heç nə qoymuyum. Papaqsız yatızdırıram, çünki ev onsuz da normal temperaturdadır, çox qalın geyindirmə ehtiyacı yoxdur. Temperatur, hava, rütubət eləyən aparat işləyir hər zaman burada. Bir də alış-veriş eləmişdim, onları əslində göstərdim bundan öncəki kadrda, amma düşmədi o. Onu görə istəyirəm yenidən göstərim. Bir iki əşya Mürsəli aldım. Belə bir H&M-ə getmişdik. H&M-dən belə bir kostyum çıxardım. Ona belə kapüşonu var. Ayı çıxdı. Belə geyindirmək üzüyüb yumuşaqdır. İndi bunun hamısını gərək aparım. Yuyulsun. İki dənə belə kalotkalar aldım ona. Çünki fikirləşirəm ancaq bodinin ayaqları kifayət deyil. Və yaxud şalvar geyindirsəm ancaq şalvar kifayət deyil. Belə bir iki dənə romper aldım. Deməli və uzun qol. Bu da uzun qollar yaxşı rahatdır və orqanik pambıqdandır parçaları. Sonra yenə hamısını içindən aldım. Belə bir zamoklu yenə kapüşonlu belə bir şeydi. Jaket kimi belə üstündə kimlərdə bu kirpilərdi məncə kirpi mama bala. Bir də şalvarı da var. Hamısını 62 razmerdə aldım. 62 razmer 2-4 ay arası geyiniləcək razmerləridir. Artıq 56-ya başlayır bəzi baldarlarında yavaş-yavaş balaca olmağa. Sonra 2 dənə belə papaq aldım. Bu da kotundur. Kotun nə üçün hər dəfə yadımdan çıxır Azərbaycan demək bilmirəm. Bunların hamısını yuyacağım. Bir də özümə şalvar aldım. İnanırsanız hamiləlikdən öncə razmerim 26 razmer idisə, indi olub 28. 28 razmerim. Kameranı belə qoya bilsəm yaxşı olar. Belə bir kulot high waist olan modelidir. H&M belə və şalısı belə gedir. Görsünüz. Biraz kloş fason kimi gelir. Demek ki hamiləlikdən öncə 26 idim. İndi 28 razmerdəyim. Bilmirəm bu razmer məndə qalacaq. Yoxsa biraz da olsa qayda biləcəm. Ama gəl ki belədir. Bu. Və bir də nəyə göstərəcəkdim. Bu. Burun təmizləyən aspirator deyim. Bu çox yaxşıdır. Bəziləri var ki belə. Qruşu kimi olur, hansın ki belə edirsən gözdə artır, amma heç işləmir. Onu artıq bunu almadan öncə videolarda görmüşdüm ki tərifləmirdilər, yəni dedilər ki heç işə yaramır və Kamarovskin videolarına da baxanda o da bunu göstərdi. Ona görə hələ bir dəfəlik gedib bundan aldım. Bu Atrevin Baby-nin olan aspiratorudur, burun aspiratoru və içində bunun
belə filtrlər olur. Hər dəfə dəyişirsiniz bu filtrləri. Filtr demək bura qoyursunuz və bir adam onu bunu da qoyursunuz. Demək ki, o filtrin ucunu qoyursunuz burunun ucuna, deşiyinə. Amma elə ki, soxmaq lazım deyil uşağın burnuna onu. Elə belə qoymaq lazımdır. Və bir adam da onu ya mama ya baba buradan soğurub çəkməlidir güclə ki, burunda olanlar çıxsın. Doğrudan işə yarayır. Mürsəlin artıq burunda yaranmağa başlayıbdır soplələr. Ona görə bundan başlamış artıq işte. Demək ki, təmiz olsun ki, rahat nəfəs ala bilsin. Yəni, almaq istəsəz, bunu alın. Bu doğrudan işə yarayır. Və ayrıca istəyirəm video çəkim. Bunu hətta bir izləyicim istədi ki, çəkim nələr aldığım əşyalardan hansılar işə yaradı Mürsəldə, hansıları ki lazım idi oradan almaq, hansıları ki yox. Yəqin ki, onları da çəkəcəm. Kalqutqulara bax. Bu arada bugün ilə kalqutqular fikirləşədim ki, var burada yoxsa yox. Baxır ki, H&M-də tapdım. Elə kalqutqular da. Bunları gendirmə çaması isti olar. Yərəm də bunları. Əslində 56 götürmüşdüm, amma bəzi paltarlarına artıq 56 girmədiyinə görə elə bir dəfəli fikirləşdim. Okay. Həm də oğlan da istəmirəm onu sıxsın. 62 götürdüm bir dəfəli ki, gendirim. Son ayaqlar nə olsun da ayaqlıq. Maşınlardır. Paltarların hamısını indi qoyacağım yuxsun. Təzə paltarların hamısını. Və bizim bu paltar, kirli paltar yeşiyimiz də ki, hər gün dolur. Demək olar ki, yenə dolubdur parçaları falan. Üstünə hazırlar ki, kusub eləyir. Onları çalışıram. Hamısını tez-tez yuyum. Hətta burada da var. Bunu da götürək. Atağımı ki, bu da oradan dolur. Bir adam da görürsünüz, mən danışa-danışa özü yuxuya getdi. Hələ düzdə baxıram ki, birazdan ondan 5 dəqiqə sonra dərin yuxuya keçər. Öz paltarlarımı da, cinsimi yumayacağım, çünki ehtiyac duymuram, amma Mürsəlin paltarlarını gərək yuyum. Hey, bu şirin ayaqlar, şirin ayaqlar. Bu balaca şirin ayaqlar. Oh. Yiyim mən bu ayaqları? Yiyim mən bu ayaqları? Yiyim ayaqları? Sən kimin oğluşan başqa? Sən kimin oğluşan? Nədi? Sən mənim oğlumşan? Nədi? Nə? Mama ilə gedək gəzməklərə? Buna kalqutqa da giyindirdik. Biraz da kalqutqaşı böyükdür. Amma olsun. Hə? And happy friends. Happy friends. Hey, friends. Dostlar. Dinə çalam, dostlar. Nədi? Danışırsan, ha? Sən danışırsan mənlə? Birinci dostum balışqadan kamera olacaq deyəsən. Deyici üçün kameraya çalam dostlar deyim. Dinən şalam şalam şalam. Şalam şalam şalam. Mən Mürsəl çıxam. Mən Mürsəl çıxam və gedirəm indi gəzməklərə. Mama mənə qəşəng paltar geyindirdi, gedəcək indi biz oppalara. Then I'm excited. I'm excited. Ay, cücka. Bəsdi. Bəsdi. Bəsdi baxdım bura. Yox, bura baxmırsan. Hara baxışan sən? Hara baxışan sən? Hara baxışan sən? Bu arada dostlar, Mürsəlin üzün qıraqları və alnı falan quruyur. Ona görə dönən aptekə girdim və belə bir probnik götürdüm. La Roche-Posay, Lipikar, Balm quruluqlara qarşı.
Əslində vazelin istəyirdim, amma vazelin yox idi, uşaq vazelini. Ona görə aptekar bunu verdi ki, bunu prob eləyək. Balaca ölçüdə də 15 ml-dir. Dedi, prob elə, yaxşı olsa böyüyünü alarsam, doğrudan da yaxşı çalışır. Əslində bunun haqqında Ləruş Pəzan haqqında eşitmişdim ki, bu uşaqlar üçün yəni istifadə edirsiniz və quruluqları falan aradan qaldırır. İndi düzdürdüyəndən istifadə edirəm, artıq demək olar ki, üzündəki o quruluq və qabıqlıq və ancaq daha çox bu tərəfindədir, bu üzündədir. Çünki başın daha çox bu tərəfə çevirir və ağzından su, yəni ki, süd gələndə də daha çox bu tərəfə gəlir. Ona görə o da irritasiya edə bilər bunu. Belə, indi bunu istifadə edəcəyə görək necə gedirsən. Hə, oğlum? Hə? Deməli, başda oldu. Balacı ayıcık, hansı ki çölə gedəcək indi. Gedirik maşına kimi hələ. Oğlan da yatdı. Salam dostlar, yeni vloga xoş gəldiniz. Görək bu həftə sizin üçün, bu həftə deyində bir neçə günə çalışacağım, yenə çəkim. Çünki görürsünüz artıq vloglardan ki, oradan buradan olur. Hər yerinə ki, tam bir günümüz çəkilmir. Kamera əlimizə düşəndə ancaq. İndi gedirik şəhərə, müsəl yaxdıqdır və soruşuruz ki, şəhərə necə çıxırsınız? Normalda, yəni ki, gözləyirik bunu yedizdirək, biraz qaza çıxsın və sonra qeyindirib çıxırıq çölə və çöldə artıq biraz yatır. Haradasa 2-3 saat vaxtımız olur, bilirik ki, artıq saat necə oyanacaq, ona kimi çalışırıq ki, evə qayıdaq. İndi gedirik, biraz gəzək, bu da hava olsun bizdə. Bunu görürsünüz, bunu içindimdən aldım. Çox yaxşı istidi. Və rahatdır geyindirmək. Çox deyirdiniz, papaq, papaq. Nazik papaq taxmışıq. Demək, bizdə bu Bankov var. Londonun Selfridge kimidir. Hər dəfə yeni ilə yaxın, yaxşı bəzirlər. Göstərəm. Hər il gözəl bəzənir. Wow, ne geçin gelirler. Ya biraz atar acaba. Bu ne var? Wow. Bu da çok güzeldi. Doğrudan alıp Selfridge'deki kimi elifler ya. Geçen gibi yazıyorlar. Səyana dediyim sizə budur. Yaxşı, keyfiyyətli uşaq paltarları falan olur. Elə böyüklər üçün də. Bizim 3 mərtəbəli H&M-imiz. Balığı iyi, yaman dəhşət gəlir. Çaykalar da başımızın üstündə uçuşurlar. Amma bazar artıq bağlanır. Axşam saat 5-in yarısıdır. Yaxşı-yaxşılıqdır. Çoxdandan da güllər almırdım. Baxın, çox qeyri-adi gül rozalardır. Birinci dəfə bunlardan alıram. Bu şokolad hərfləri görürsünüz, hər il olur. Christmas qabağı, uşaqlara hədiyə eləyirlər bunlardan.
Her yerde var müxtəlif. Görürsünüz, A'dan Z-ə kimi hərflər var. Biz də gərək bu il mürsəli alaq. Mürsəli tez əmizdirib çıxdım evdən. Qaça-qaça gedim dərsimə. Sürüm qaydım ona kimi də. Evdə papasından qalsın, çünki hər dəfə soruşursunuz Mürsəl kimlə qalır mən evdə olmayanda, ya papası ilə, ya nənəsi ilə, yəni tək qalmır, narahat olmayın. Çöldə daha yaxşı, rahat yatır. Ən keyifli havada. Biraz ördəklərə baxaq. Biz artıq gedirik evə dostlar. Və fikirləşirəm, artıq bu vlogu burada sonlandıra bilərəm. Mürsəl müəllim də durmaq üzərədir. Ağaçlar elə keçən qızarıb ki, artıq yarpaqları saralıblar. Əsl payız mənzərəsi var dalda. Əvvəl mürsəlsiz gəzirdik buraları axşamlar, indi bununla birlikdə. Ümid edirəm, vlog xoşunuza gəldi, rəylərinizi gözləyəcək. Hələlik.